Yaxın vaxtlarda turizm şirkətlərinin qarşısına yeni tələblər qoyulacaq. Vətəndaş səyahət zamanı ödədiyi pulun müqabilində eyni xidmət görməsə, bu yeni layihədə şirkətin cərimələməsi ilə nəticələnə bilər. Təfərrüatları Ayfər Nizaməddin qızı nəql edəcək. Tezliklə turistlərin səfər zamanı qarşılaşdığı bəzi narazılıqlara son qoyula bilər. Söhbət turistin istənilən ölkəyə, istənilən məkana səfərlə əlaqədar turizm şirkəti ilə bağladığı müqavilədən və şirkətin də verilən vədlərinə bəzən sadiq qalmamasından gedir. Yəni turist mənzil başına çatanda artıq müqavilədən daha aşağı keyfiyyətli xidmətlə üzləşə bilir. Hətta vəd olunan xidməti görməmək də mümkün olur. Təəssüflər olsun ki, bir çox turizm şirkətləri öz müqavilə öhdəliklərini yerinə yetirmirlər. Məsələn, insanlardan bir çox hallarda vəsait alınır, amma onun qarşılığında hansısa bir məhsul təqdim edilmir və yaxud da müqavilədə nəzərə tutulandan daha aşağı keyfiyyətli xidmət göstərilir. Bu da təbii ki, turistlərin narahatçılığına səbəb olur. Bizə də agentliyə bu sahədə çoxlu şikayətlər daxil olur. Ona görə biz fikirləşdik ki, bu kimi problemlərin qarşısını almaq üçün bu sahədə mülki məsuliyyət sığortasının tətbiq edilməsi daha uyğun olar. Bu halları nəzərə alan Dövlət Turizm Agentliyi turizm haqqında qanun layihəsi hazırlayaraq Milli Məclisə təqdim edib. Ötən ilin dekabr ayında Milli Məclisin plenar iclasında yeni hazırlanan bu qanun layihəsi 3-cü oxunuşda təsdiq edilib. Qanun layihəsinə əsasən turizmdə sığorta olduqca vacibdir. Burada yalnız həyat sığortası deyil, eyni zamanda məsuliyyət sığortasına ehtiyac var. Çünki bəzi hallarda tur operatoru ondan asılı olmayan səbəbdən öz öhdəliklərini yerinə yetirə bilmir. O zaman artıq yeni qaydalar əsasən sığorta hadisəsi baş verəcək və məsuliyyəti sığorta olunduğuna görə bu imkan verəcək ki, öz ondan asılı olmayan səbəbdən öz öhdəliklərini yerinə yetirə bilmədikdə artıq sığorta şirkəti tərəfindən həmin xərclərin qarşılanması həyata keçirsin. Turistlərin qorunması məsələsi qanun layihəsində əksini tapan mühüm məqamlardandır. Həmçinin layihəyə görə yoluxucu xəstəlik təhlükəsi olan ölkəyə gələn və ya ölkədən gedən turistlər beynəlxalq tibbi sanitariya qaydalarında nəzərdə tutulmuş hallardakı kimi tibbi müayinə, vaksinasiya və ya digər profilaktik tədbirlərdən keçməli, yaxud da bu barədə müvafiq sənəd təqdim etməlidirlər. Bütün bu mexanizmlər isə dayanıqlı və məsuliyyətli turizmin inkişafına xidmət etmiş olacaq. Bir sözlə yeni qanun reallaşarsa, turizm sənayesi subyektləri üzərində ağır öhdəliklər yaratmadan bazar qiymətlərinin formalaşmasına, xidmət keyfiyyətinin artırılmasına və istehlakçı hüquqlarının qorunmasına şərait yaradılacaq. Ayfər Nizaməddin qızı Sərxan Daşdəmirov, İTV Xəbər.